Salam, hər vaxtınız xeyir olsun, dəyərli YouTube kanal izləyicilərimiz. Bugün sizi belə bir möhtəşəm, yeni satışa çıxarılmış, yeni təmirdən çıxmış, gözəl bir 2 mərtəbə həyət evimizlə tanış edirəm. Qeyd edim ki, evimiz 2,5 sot torpaq sahəsində tikilibdir, gördüyünüz qədər. Yetəri qədər geniş bir həyət yanı sahəsi var. Baxın, gördüyünüz kimi, rahatlıqla həyətinə 2 maşın, 3 maşın daxil ola bilər. Gördüyünüz kimi, bu həyətində olan pisetkasıdır. Həyətin sağ və sol tərəfində gül, ağac üçün, yəni yer nəzərdə tutulubdur. Həyətin işıqlandırılması gördüyünüz kimi hər bir tumbada quraşdırılıbdır. Kommunallar, qaz, su, işıq, mərkəzi, kanalizasiya, sənəd isə kupçadır. Notarial qaydada alqı satqı olunacaq. Evimizə gələn giriş qapısıdır gördüyünüz kimi. Son tamamlanma işləri gedir. Çəkilişi belə tez etmə səbəbim bilirəm ki, yəni bu ev hazır olunana kimi artıq satılacaq. İçərisinin divar kağızları qapısı qalıbdır. Yəni istəyən şəxs onu öz zövqü ilə seçə də bilər. Kommunallar, qaz, su, işıq, mərkəzi, kanalizasiya, sənəd, kupça. Evimizin tikilişi barəsində məlumat verim. Quruq qoşa daşla tikilib. Mərtəbələr arası monolit betondur və əlavə də pəncərənin üstündən ikinci mərtəbədə remen kəmər fırlanılıbdır. Evimiz 7 daş kürsü üzərində yerləşir, gördüyünüz kimi. Rahatlıqla girib, yəni artıq əşyaları yığa biləcəyiniz bir zirzəmiz hissəsi var. Həyətimizə sol və arxa tərəfində də yetər qədər geniş bir yeri var. Keçək evimizin iç təqdimatına. Qeyd edim ki, evimizin qiyməti 105 min manatla satışa çıxarılıb. Pilləkənlər gördüyünüz kimi ağlay daşlarla döşənilib. Və keçək iç təqdimatına. Baxın, giriş qapısından içəri daxil olduqda belə bir geniş dəhliz qarşılayır bizi. Sol tərəfdə geniş bir mətbəximiz. Baxın, evdə işıq yandırmamışam, amma günəş işığı rahatlıqla bütün otaqlarımızı düşüb işıqlandırır. Belə bir geniş qonaq otağımız. Pəncərəsi evimizin birbaşa öz həyət yanı sahəsinə baxır. Və qonaq otağımızla üzbəz yerləşən mətbəximiz. Adətən gələn müştərilərimiz, yəni əsasən mətbəxdə xanımlarımız olduğu üçün xanımlar mətbəxin kiçik olmağından şikayətlənir ki, evlərimizdə mətbəxin kiçik yetirsin. Amma bu evimizdə maşallah olsun, mətbəximiz də yetəri qədər genişdir. Pəncərəsi də mətbəximizin gördüyünüz kimi birbaşa evimizin öz həyət yanı sahəsinə açılır. Gördüyünüz kimi ara kəsmələrinə kimi daşladır. Yəni quru qavoy qoşa daşla tikilib evimiz. Birinci mərtəbədə yerləşən sanitar qovşaq. Gördüyünüz kimi sanitar qovşağı da genişdir. Və pilləkənimizin altında, yəni pilləkənimiz tam hazır deyil. Yəni burası bağlanılacaq, yəni qladovka. Birinci mərtəbə haqqında məlumatı bir daha verim. Birinci mərtəbədə yerləşdi qonaq otağımız, mətbəx, sanitar qovşaq. Qalxaq ikinci mərtəbə ilə siz tanış edim. Qeyd edim ki, ikinci mərtəbədə 3 yataq otağımız və həmçinin bir sanitar qovşaq var. Qeyd edim ki, baxın, monolit betonun qalınlığına baxın, yəni bütün mərtəbə arası monolit betondur. İkinci mərtəbəyə qalxdıqda üzbəz yerləşir sanitar qovşaq. Eyni ilə birinci mərtəbənin üstü olduğu kimi, ikinci mərtəbə, birinci mərtəbənin üstü, yəni altı üst sanitar qovşaq. Keçək otaqlarımızla sizi tanış edim, yataq otaqlarımızla baxın. Yataq otağımızın genişliyinə. Təqribi 20 kvadrat var bu yataq otağımız. Eyni ilə pəncərəsi evimizin ön hissəsinə baxır. Həqiqətən bu evdə ən xoşuma gələn nə oldu? Bütün pəncərələrinin qarşısının açıq olmağı, günəş işığı rahatlıqla bütün otaqlarımıza düşür. Daha bir sonuncu, yəni üçüncü yataq otağımız. Bu yataq otağımızın da pəncərəsi birbaşa evimizin öz həyət yanı sahəsinə açılır. Sonda olaraq balkon. Balkonumuza da yetər qədər genişlik verilir. Evimiz Abşeron rayon Masazır qəsəbəsində yerləşir. Yerləşdiyi ünvan elə bir yerdir ki, yerləşdiyi yer elə bir ünvandır ki, Cantəpiyədə yolu var.
Plus 569'un yoluna da, yəni masajı dairəsinə də yolu var. Yəni iki tərəfli yolu var. Bir tərəfi 142, bir tərəfi 569 işləyir. Həqiqətən gözəl bir ərazidə yerləşir, hündür bir ərazidə yerləşir. Nəmişlik söhbəti ola bilməz. O ki, qaldı qiymətimizə. Qiymətdə təbii ki, yəni reallıq olarsa müştərimizə endirim də olunacaq. Ətraflı məlumat üçün 070 330 90 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Kanala abunə olmağı unutmayın ki, paylaşdığımız elanları ilk siz izləyə bilərsiniz.